Qapıya getmə, gəl bura. Bey, baxın, baxın, əlində dubinkaya bax. Bax, bax, çəkmişəm, ey qaqaş, çəkmişəm, narahat olma. Oynayacağım, getdi özünün maşınından nə dubinkanı çıxartdı, gəldi ki mənim üstümə. Sən burada döyüb, nə bilim, nəyin... Xəsarət getirdi sənə. Bəli, mənə nədə dubinkayla vurdu, saçımdan da tutdu. Kanal 13 efirində Qəbələ rayonu Niç qəsəbəsi sakini aprel döyüşləri və Vətən Müharibəsi qazisi Ruslan Muradovun döyülməsi ilə bağlı yayılan materiala Daxili İşlər Nazirliyindən münasibət bildirilib. Verilən məlumata görə Ruslan Muradovun döyülməsi ilə bağlı polis şöbəsinə özü yaxud yaxınları tərəfindən hər hansı bir şikayət xarakterli müraciət daxil olmayıb. Yayılan görüntülər əsasında o polisə dəvət olunub və şikayətinin olub-olmadığı öyrənilib. Ruslan Muradov isə Samir adlı şəxs və onun qohumu tərəfindən döyüldüyünü bildirib. Barəsində qanuni tədbir görülməsini xahiş edib. Bildirilib ki, hazırda həmin müraciət əsasında araşdırmalar aparılır. Baxın, baxın, əlində dubinkaya bax. Bax, bax, çəkmişəm, ey qaqaş, çəkmişəm, narahat olma.